Anla sorağıma çox kez düşmüsən. Artıq ürəyimə sancılıb oxlar. Nə olsun ki, daha geri dönmüsən. İndi gəlməyin kimə xeyri var. Sönübsən yedəni odlu baxışlar. Yuyub onu daha sellər yağışlar. Gəlmədin gələndə küsəri quşlar. İndi gəlməyin kimə xeyri var. Demə gəl danışaq sənlə barışım. İstəmirəm dost ol ya da tanışım. Yoxdursa o sevgi dolu baxışım. Gözlərimə baxmağın nə xeyri var. Vaxtımla bilmədən qədrimi mənim. Ahuzar içində keçdi günlərim. Sıxa bilmirsə əlini əllərim. Əllərimdən tutmağın nə xeyri var. Qayıtma yumağa günahlarımı. Qoparma qəlbimin qubarlarını. Boş yerə axtma göz yaşlarını. İndi peşman olmağın kimi xeyri var. İndi peşman olmağın kimi xeyri var ki.